Demokratik Az saytının rəhbəri Osman Nərmanoğlu istintaq təcridxanasında müddətsiz aclıq elan edib. O, qanunsuz həbsinə və hökmdən apellyasiya şikayətinə qeyri-obyektiv baxılmasına etiraz edir. Onun xanımı Arzu Rızayeva bildirib ki, Osman mayın 12-sində Gəncə şəhər 2 saylı istintaq təcridxanasında aclıq elan edib. O bildirib ki, həyat yoldaşı məmurların böhtanının qurbanıdır və 23 aydır əsassız həbsdədir. Gəncə apellyasiya məhkəməsi obyektiv araşdırma aparmır və bir aydır ki, istintaqı ləngidir. Həyat yoldaşı məhkəmənin ədalətini inamını itirib və ümidsizlikdən aclıq elan edib deyə o deyib. Qeyd edək ki, apellyasiya məhkəməsinin bu iş üzrə növbəti iclası mayın 16-sına təyin edilib. Xatırladaq ki, yanvarın 25-də məhkəmə onu 6 il 5 ay həbs cəzasına məhkum edib. Hüquq müdafiəçiləri Osman Nərmanoğlunu siyasi məhbus kimi tanıyıblar.